Ağdam və Xocavənddə müasir avadanlıqla təchiz olunmuş müxtəlif təyinatlı qurğulardan ibarət modul tipli iki hərbi hissə istifadəyə verilib. Respublika günü münasibətilə keçirilən açılış mərasimlərində birlik komandiri general-mayor Mais Bərxudarov şəxsi heyəti təbrik edib. Qeyd edək ki, döyüş növbətçiliyi və qoşun xidmətinin yüksək səviyyədə təşkili və aparılması məqsədi ilə modul tipli komplekslərdəki xidməti otaqlar zəruri avadanlıqlarla tam təchiz olunub. Məlumat üçün bildirək ki, azad olunmuş digər ərazilərimizdə də yeni hərbi hissələrin tikintisi prosesi planlı şəkildə davam etdirilir. Xəyal Talıbov, Baku TV.